İyunun 23'ü saat 22 radələrində Lənkəran rayonu Havzava kənd sakinləri Elmar Fərəcov və Amil Mirzəzadənin ölmələri barədə rayon prokurorluğuna məlumat daxil olub. Lənkəran rayon prokurorluğunda aparılan ilkin araşdırmalarda zərər çəkmişlərin qohumu Seymur Şiriyevin şəxsi münasibətlər zəminində aralarında yaranan münaqişə zamanı Elmar Fərəcov və Amil Mirzəzadəyə odlu silahdan atəş açmaqla onları qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Lənkəran rayon prokurorluğunda cinayət məcəlləsinin 120.2.7 maddəsi ilə cinayət işi başlanıb. Hazırda cinayəti törətmiş şəxsin müəyyən edilərək tutulub istintaqa cəlb edilməsi istiqamətində intensiv ve zaruri istintak hareketleri ve ameliyat aktarış tedbirleri devam ettirilir.